Abdullah Şaiq adına Azərbaycan Dövlət Kukla Teatrının növbəti mövsüm yubileyi pandemiya qaydalarına uyğun təşkil ediləcək. Teatrın mətbuat katibi Həmidə Rüstəmova real açıqlamasında bildirdi ki, təşkil olunacaq tədbirlərin açıq havada keçirilməsi planlaşdırılır. Qurum bununla bağlı Mədəniyyət Nazirliyinə və Operativ Qərargaha müraciət edib. Bir neçə teatrda yubileyini təşkil edə bilmədi. Biz də bu cür vəziyyətə görə alternativlər düşünmüşük. Bu açıq havada yürüyüş kimi də ola bilər və yaxud da online tamaşa kimi də ola bilər. Yəni biz müəyyən bir səhnəcik hazırlayıb, onu da canlı yayımlara verə bilərik, istər televiziya kanalları, istər portallardan. Hələ ki, bu alternativlər üzərində düşünürük ki, yəni pandemiyanın bizə nələr vəd edəcəksə, nəsi nəticələr göstərəcəksə, böyük ehtimalla da bizim yubiley tədbirimiz növbəti mövsümdə olacaq. Teatrın aprel repertuarına daxil olan tanınmış uşaq yazıçısı, dramaturq və tərcüməçi Marşakın Pişiyevin ağlı əsasında hazırlanan eyni adlı tamaşa da onlayn nümayiş etdiriləcək. Bir səhər uşaq tamaşasında kuklalarla yanaşı canlı planda aktyor oyunu da qurulub. Hər ay repertuarımızdakı fərqli nümunələrdən ibarət bir cari repertuar planı hazırlayırıq və teatrımızın sosial şəbəkə hesablarından bunu paylaşırıq. Biz aprel ayında maraqlı repertuar seçmişik. Bundan sonra üçün deyim ki, aprelin 16-dan 30-una dək maraqlı yenə nümunələri teatrımızın repertuarında balaca tamaşaçılarımızın maraqlı izlədiyi tamaşaları görəcək. Qeyd edək ki, rəngarəng səhnə tərtibatı və müxtəlif konstruksiyalardan kuklalarla hazırlanan tamaşanın quruluşçu rəssamı, teatrın baş rəssamı İqbal Əliyev, bəstəkarı əməkdar incəsənət xadimi Cahangir Zülfüqarovdur.